Salam dəyərli izləyicilər. Milli qurtuluş günü ilə bağlı müzakirələrimizi davam etdiririk. Studiyamızın qonağı 1-ci Qarabağ müharibəsinin veteranı, siyasi şəxsiyyətçi Elşad Həsənovdur. Elşad mə'lem, xoş gəltdiyiniz üçün. Elşad mə'lem, 1993-cü ilin iyununda Azərbaycanda çox böyük fəcizəli hadisələr yaşanırdı. Həmin dövrdə ölkəni idarə edə bilməyən XOC müsavat cütlüyü Belə bir yarantmaz siyasi fəaliyyət nəticəsində Azərbaycanı uçurum qarşısına, məhv olmaq təhlükəsinin astanasına gətirib çıxartmışdı. Belə bir çətin dövrdə, acınacaqlı şəraitdə Azərbaycan xalqının ümummilli lideri, ulu öndərimiz Heydər Əliyev hakimiyyətə ikinci dəfə qayıtdı və Azərbaycan xalqının əlbəttə ki, təkidli tələbi ilə və ilk gündən başlayaraq prosesin tənzimlənməsi Vətəndaş müharibəsinin qarşısını alınması, ölkənin dirçəldilməsi istiqamətində müstəsna fəaliyyətlərlə başladı. Mən istərdim o dövrə bir nəzər yetirək. Necə xatırlayırsınız o illəri? Ulu öndərin gəlməsi, hakimiyyətə gəlməsi, qayıdışı bu tarixin qərarı idi. Azərbaycan xalqının tələbi idi, təklifli tələbi idi. Çünki artıq Azərbaycanda ara qarışmışdı. Müsavat axintisi cütlüyü hakimət idarə edə bilmirdi. Qardaş qırın baş vermişdi. Həmin dövrdə 2014-də Gəncə hadisələri baş vermişdi. Prezident qvardiyasının bir qrup əməkdaşı Güllədbaran edilmişdi. Dövlət məmurları, dövlət işçiləri həbs edilmiş Gəncədə Gəncədə üsyan baş vermişdi. Və Surət Hüseynin qoşunları, adamları artıq Bakıya yaxınlaşır. Nəvay postuna onlar daxil olmuşdular. Bu daxilə isə hakimiyyəti idarə edə bilmən o qüvvələr vəziyyətdən çıxış yolunu müzakir etməyə başladılar. Rəşad müəmm, həmçinin həmin dövrdə Azərbaycan xalqının müxtəlif təbəqələrindən ulu öndər Heydər Əliyevin hakimiyyətə dəvət edilməsi ilə bağlı çağırışlar var idi. Yəni Milli Məclisin qarşısında hər hə gün hə ketlər, mitinqlər keçirilirdi. Müxtəlif təbəqələrdən olan insanlar, zialılarımız, tanınmış şəxslərimiz Ulu öndər Heydər Əliyevi hakimiyyətə dəvət edirlər və Bəli. xalq başa düşürdü ki, anlayırdı ki, bu vəziyyətdən yeganə çıxış yolu Heydər Əliyevin hakimiyyətə gəlməsidir. Və Heydər Əliyevə bir inam var idi, güvən var idi. Azərbaycan vətəndaşları da, Azərbaycan xalqı da Heydər Əliyevin hakimiyyətə gəlməsini tələb edirdi. Həmin dövrdə əhali qara jımıq çörəyin növbəsinə dururdular. Ərzaq çatışmazlığı, cəbhədə gərgin vəziyyət, Ermənnistan torpaqlarımızı alırdılar. Bular isə idarə edibilirlər və daxildə isyan qalxmışdı. Dövlətin idarə edilməsi başıbaşına buraxılmışdı. Və xalq, Azərbaycanın ziyanları, akademik Ziya Binyadov, Said Xəlilov və digər ziyanlar e, deməli Heydər Əliyevi hakimiyyətə dəvət edirlər. Təbii xalqın adından. Xalq bunu təkidlə tələb elirdi. Çünki e, əvvəlki hakimiyyət dövründə 69-82 illərdə Heydər Əliyev Azərbaycanı yenidən qurdu. Yeni zavodlar, fabriklər, iş yerləri, yeni şəhərlər, yeni mikrorayonlar salındı. Yəni xariqələr yaradıdı. Ölkənin siması dəyişdi. Tamamilə düzdür. Arxada qalan o e, aqrar ölkədən inkişaf etmiş sənaye ölkəsinə çıxartdı. 82-ci ilə qədər idirəldik. Ona görə xalqa verdiyi o dəstəyə, verdiyi yaxşılığa görə xalq onu istəyirdi. Qalq gördü, digərlərini gördü. Bunların hakimiyyəti necə idirətməsini gördü. Cəmiat artıq azlığa məhkum olmuşdu, azlıq çəkirdi və belə bir dövrdə xalq ayağa qalxdı ayağa qalxdı və özünü Xloskar oğlunu Bakıya dəvət elədilər. Mənim yaxşı addımdadır. Həmin dövrdə, deməli, iyunun 9-unda Heydər Əliyev gətirən təbiərlə Naxçıvana göndərilən təyirə Heydər Əliyev ki, qayıtdı, gəldi e, deməli Bakıya və prezident aparatının görüşləri keçirdi. Sonra e, yadındadır. E, gəncəyə getdi. Üsmanı yatırdı. Orda deməli, doğrudan da qardaş qırığını artıq başlamışdı və bayaq dediyim kimi Ə, qoşunlar, sürətin qoşunları Bakıya girdi, arxal olmaq istəyirlər, müxtəlif çağırışlar edirlər, kimisi asacaqlar, kimisi başını kəsəcəklər, nələr, nələr, nələr və belə bir dövrdə Heydər Əliyevin şəxsiyyəti, qətiyyəti, e, cəsarəti bütün bunların qarşısını aldı. E, gəncət isyanı yatırıldı. Bakıda, e, deməli, e, hər şey qaydasına düşdü, nizama düşdü. Heydər Əliyev əvəz-i iqtisadi dərs çətmək başladı. E, xarici ölkələrlə əlaqələr yaratdı ee ən böyük iş əsli müqaviləsini bağladı. Və Azərbaycan nefti, qazı çıxıb xaricə artıq ixrac olunmağa başladı və oradan gələn gəlirlər Azərbaycan iqtisadiyyatına qoyuldu. Yeni-yeni zavodlar, -yeni fabriklər açıldı. Yəni Az hey hey Heydər Əliyevin o böyüklüyü, yəni əsəri kimi nəhəng bir dövləti idarə edən bir şəxs Azərbaycanı çox asanlıqla idarə etməyə başladı. Təbii ki, Əşad Məmmədov siz vurğuladınız cəfərdəki uğurlardan Ulu Öndər hakimiyyətə gəldiyi ilk günlərdən artıq nizamlı ordu yaratmağa başladı. Bir çağırlışla orduya nə qədər gənclər gəldi. Çünki Heydər Əliyevə inam vardı, güvən vardı və bunun nəticəsidir ki, artıq cəfədə də müəyyən irəliləyişlər vardı. Voradiz istiqamətində bildiyimiz kimi B bir neçə kənd erməni işğalından azad edildi və bunun nəticəsi olaraq artıq Ermənistan da başa düşdü ki, qarşısında kim var? Ulu öndər Heydər Əliyev var Azərbaycanın idarəçiliyində. Ona görə də onlar da artıq atəşkes müqaviləsinə imza atmağa məcbur oldular və bu sonrakı illərdə Azərbaycan ordusu möhkəmlənməyə başladı, güclənməyə başladı və eyni zamanda siz neft müqaviləsindən danışdınız. Əlbəttə ki, Ulu öndər Heydər Əliyevin uzaqgörən siyasətinin nəticəsində neft müqavilələri imzalandı və bugünkü Azərbaycanın inkişafı güdrətinin təməli həmin dövrdə qoyuldu. Yəni o neft tamamdır, müqaviləsi, tamamdır. neft strategiyası nəticəsində Azərbaycan növbəti illərdə, sonrakı illərdə sürətlə inkişaf etməyə tamamdır. başladı. İqtisadiyyatımız dirçəldi və bütün sahələrdə geniş spektrli islahatlar aparılmağa başladı. Və əlbəttə ki, biz bütün bunlara görə biz ulu öndərimiz Heydər Əliyevə borluyuq. Əlbəttə, tam düz deyisiniz. Həmin əsası qoyulan o dayanaqlığı, iqtisadi inkişaf bu cündü davam e, edir. Heydər Əliyevin böyüklüyü, onun dühalığı, həmin o 15 iyunda hakimiyyətə qayıtması xalqı bəladan qurtardı. Xalqi xaosdan qurtardı. Xalqi qardaş qırğından qurtardı və Azərbaycanı müstəqil dövlət kimi part yox olmaqdan qurtardı. E, çünki Azərbaycan artıq e, parçalanmağa gedirdi, qarşı durmağa gedirdi. İndi müxtəlif e, tələşməğan respublikası Əli Kərim Hümmətov oradan separatizmin bu yandan və ıı, təcrübəli hakimiyyət ustası Heydər Əliyev bütün bunları hamısını yatırdı. Xalq yenə deyirəm ki, bir yumruq kimi onun ətrafında birləşdi və doğrudan da Azərbaycan inkişaf elədi. Heydər Əliyevin böyüklüyü o idi ki, xalqın bütün təbəqələrindən onun istəyən adamlar var idi. Bütün bölgələrdə Heydər Əliyevçilər çox idi. Və bütün bunlar da nədən irəli gəldi? Çünki Heydər Əliyev xalqın içindən çıxmışdı. Heydər Əliyev şəxrlərinə ar arxalanmışdı. Hələ Heydər Əliyev Naxçıvanda olanda ilk dəfə olaraq məsələn Milli Məclisə sədri seçildin Naxçıvanda və onda bu günkü Üsrətli bayrağımızı ilk dəfə Heydər Əliyev qaldırdı. İlk dəfə Naxçıvan Muxtar Sovet Sosialist Respublikasının adına oradan çıxartdı, Sovet adına çıxartdı. Və eyni zamanda referendumuma getmədi Naxçıvan. Bəli, bəli. SR-nin saxlanılması ilə. Azərbaycanda referendum 92-ci martın 17-sində Azərbaycanda E, yalanan çağ üzərində reform keçir, güya biz 75% vaiz, e, deməli e, Sovetin tərkibində qalmaq istəyirik. Yalan bir məsələ idi, amma Heydər Əliyev onu keçirilməsin qadağan eldi və e, mərkəzi Azərbaycan hökumətini tənqid elədi ki, bu boş şeylər getmək lazım deyil. Çünki Heydər Əliyev böyük Sovet hökumətinin rəhbərlərindən biri idi və onun necə çökməsini də artıq bilirdi ki, o hara gedir və kimdir. Buna görə də Heydər Əliyev Orda, e, Naxçıvanda olanda Deməli, e, yenə də xalqın ziyalılarının dəstəyiylə yenə Azərbaycan partiyası yaradıldı və onun sədri seçildi. Və həmin bu gün yaratdığı partiya bin Azərbaycanın aparıcı siyasi partiyasıdır. Və bu siyasi partiyanın bu gün inkişafı yenə də Ulu öndə tərəfindən qoyulub. Və Ulu öndərin e, yaratdığı, qurduğu bu gün daha da inkişaf edir. Və onun ən böyük işlərindən biri də bu günkü liderimizi İlham Əliyevə verdiyi siyasi, mənəvi dəstəkdir. Və o xəstə olanda xalqa müraciət elədi və məndən özümdən sonra İlham Əliyevi məsləhət görürəm dedi. Ona özüm qədər inanıram. Bəli, mən çox gözlürəm özüm qədər. Çünki bilirdim İlham Əliyevin qüdrətini, qabiliyyətini. Və xalq da onun istəyinə, onun vəsiyyətinə əməl elədi. İlham Əliyev prezident seçildi. Və İlham Əliyev 80 gündən də ə ulu öndərin qarşıya qoyduğu bütün məsələləri addım-addım yerinə yetirdi. Ən böyük məsələsi də onun vəsiyyəti olaraq Qarabağ azad elədi. Bizim e, 30 ilə yaxın ağrı keçirdiyimiz, e, gecə gündüz ahnalə içində yaşadığımız Qarabağı qalas elədi. Qarabağı azad elədi və bu e, bununla da İlham Əliyev özünü Azərbaycan tarixinin qızıl hərfi ilə yazdı. Heydər Əliyevin qurduğu, yaratdığı Azərbaycanı İlham Əliyev daha da inkişaf etdirdi. Bakını yenidən qurdu. Rayonlarımız yenidən quruldu. Kəndlərimiz, asfalt, hər şey şərait yarandı. Su çəkildi, elektrik enerjisi çəkildi, amma əvvəllər o 90-cı illərdə şəhərin mərkəzində şıqlar saatlar nə olmurdu. Ulu öndər hakimiyyətə gəldiyi ilklərində mənim yadımdadır. Çıxışlarının birində belə bir söz demişdi ki, vaxt gələcəyi Azərbaycan dünyaya günəş kimi doğacaq. Bu gün Ulu öndərimizin dediyi o sözlər öz həqiqi məna da təsdiqini tapıb və bu gün Azərbaycan əlbəttə ki bütün dünyaya bir günəş kimi saçır. Biz Azərbaycan olaraq dünyanın enerji təchizatının təminatçısına çevrilmişik. Azərbaycan dünyanın əvəzedilməz tərəfdaşına çevrilib. Çox böyük nəhng layihələrə imza atıb. Və əlbəttə ki Bu uğurlarımızın təməlini həmin illərdə Heydər Əliyev qoymuşdu və sonrakı illərdə də prezident İlham Əliyev çox uğurla, qətiyyətlə, uzaq görənliklə bu siyasəti davam etdirir və bu gün də bu siyasət davam edir və biz tam əminik ki, Azərbaycanın gələcəyi uğurları, növbəti uğurlar hələ qabaqdadır. Azərbaycan növbəti on illiklərdə daha da sürətlə inkişaf edəcək və ulu öndərlərimizin dediyi kimi dünyaya bir günəş kimi saçacaq. Tamamlı düz deyirsiniz Salih müəllim. Heydər Əliyev o cürürdü. Çünki belə bir dahi insan, həm də uzaq görən nə var idi. Və ona görə də İlham Əliyevin namizədliyini də üstürdü. Və bu gün də oradan da Azərbaycan dünya günəş kimi saçır. Azərbaycan inkişaf eləyir. Son qısa müddətdə Amerika Birləşmiş Ştatların prezidenti Cobyaydı 2 dəfə Azərbaycan prezidentinə məktub yazıb. Azərbaycan balaca bir ölkədir, 10 milyonluq əhalisi olan ölkədir. Ancaq Azərbaycanın cüncə necə böyük qüdrət sahibdir ki, dünyanın ən fövqəl dövləti, Amerika Birləşmiş Ştatlarının prezidenti Azərbaycan prezidentinə 2 dəfə məktub yazır dalbadald. Həm müstəqillik günündə, həm də neft-qaz sərici ilə əlaqədə. Yəni bu və orada qeyd edir ki, Azərbaycan Avropanın yeni iş tərəfliliyində böyük rol oynayır. Doğrudan da bu belədir, faktdır. Azərbaycan həmin Heydər Əliyevin qoyduğu yoldur ee neft strategiyasıdır və onu son dövrlər kimin ki 3-cü ildən sonra İlham Əliyev çox sürətlə inkişaf elətdirdi. Və neçə-neçə bizim yeni-yeni yataqlarımız kəşf olundu. Və bizim deməli dünya, Avropa ölkələrinə, Avropa ölkələrinə ixrac etdiyimiz neft, qaz nə qədər artdı. Bundan qələbə Azərbaycan eyni zamanda enerji qaz edir. Amma həmin 90-cı illərdə biz ee rayonlarımızın şəhərlərimiz qaranlığa qərq olmuşdu. Yəni o inkişafın, gələcəyin parlamasının əlamətləri bunlardır. Və bu gündə biz tərəfdaşlarımızla apardığımız gözülü iqtisadi layihələr öz nəticəsini verir. Və bu da kim üçün? Xalq üçün. Azərbaycan lideri bu gün dünya liderləri arasında sayılan seçilən, hörmət olunan nüfuzlu bir şəxsiyyətə çevrilib. Bütün bunlar hamısı yenə də deyirəm, Heydər Əliyevin qoyduğu yoldur. Bu yolda ee 1-ci vitse prezident Mehriban xanım Əliyevanın da Azərbaycanın inkişafında, xüsusən sosial sahədə e, böyük xidmətləri var. Və o bir az, Azərbaycan qadını kimi, 1-ci vitse prezident kimi çox böyük işlər, layihələrə qol qoyur. E, rayonları, kəndləri, bizim e, Qarabağımızı addım-addım gəzirlər, yeni-yeni layihələrə qol çəkir və Mehriban xanım da burada xüsusi fəaliyyət göstərir. Və bu gün biz həmin o e, qazandığımız e, yüksək iqtisadi göstəricilərdir ki, biz bu gün Qarabağımızı yenidən qururuq, cənnətə çeviririk. Yəni bizim e, prezidentin e, amalı, əməli, yaradıcılıqdır, quruculuqdur. Xalq üçün yaxşı iş görməkdir. Gördünüz, Bakının yenidən qurdu. Sumqayıt, bütün rayon şəhərlərimiz və bu gün isə artıq gücümüzü tam olaraq Qarabağımıza vermişik ki, Qarabağımızı inşaf elətdirək və dünyaya göstərək ki, biz belə bir xalqıq. Təşəkkür edirəm Əlhəd müəllim maraqlı söhbətimizə görə minnətdaram sizə. Sağ olun, çox sağ olun. Xatırladıram ki, studiyamızın qonağı 1-ci Qarabağ müharibəsinin veteranı, siyasi şairçi Əlhəd Həsənov idi. Sağamat qalın.